Salam, hər vaxtınız xeyir olsun. Hamınıza xoş gün, gözəl əhval-ruhiyyə arzulayıram. Yay tətili xatirələrimizdən bəzi hissələri sizlərlə bölüşürəm. İran İslam Respublikasındayıq. Yayda ikinci dəfə olaraq İrana quru sərhəd piyada keçid yolu ilə, maşın yolu ilə keçmişdik. Baxmayaraq ki, sərhədlər bağlıdır, amma biz artıq İranda ikinci dəfədə olduq. İran sırasından keçib birbaşa Ərdəbilə yollandıq və Ərdəbildən xırda bir video çaxları sizlərə təqdim edirəm. Acı bazardan çəkmişəm, biraz da şəhərdən. Ümid varam ki, sizlərin də xoşunuza gələcək. COVID-19 iğnə, yəni vaksin, pasportu əlinizdə varsa, İrana gedərkən test verməyə gərək yoxdur, amma qayıdarkən Azərbaycan sərhədində, yəni keçid məntəqəsində test verilir. Ticaret mərkəzlərinə, bazara, restoranlara girərkən maska taxılmalı idi. Burada da bütün qanunlar hər yerdə olduğu kimi idi. Küçələrdə də hətta maska ilə gəzirdilər. Biz də sözsüz ki, maska taxmışdıq. Maska ilə bütün yerləri, bütün şəhəri gəzirdik. Biraz hədiyyələr aldıq, ədvələrdən aldıq, zirinç, sarı kök, darçın və s. mətbəxtə işlətmək üçün də aldıq. Və bugünlük bu qədər, biraz gəzdiyim, gördüyüm yerləri sizlərlə paylaşdım. Ümid varam ki, xoşunuza gələcək. Həmişə olduğu kimi sağollaşmıram, yenə də hələlik deyirəm.